Herkese salam, Güntv kanalıma hoş gelmişsiniz. Müğənnə Aysel İsmailova sosial media hesabından yepyeni paylaşımlar edib. Sözü gedən video görüntüləri təqdim edirəm. Buyurun. Darayının kolleksiyasından bugün hazırlanırıq səhnəmizə. Ən sevdiyim üzüklərim. Bugünkü dəstim Şafa Fashion House'a aiddir. Baxın qızlar, o qədər gözəl əl işləri var ki, həm zövqlüdür, həm də tikilişi çox gözəldir. Çox səliqəli tikilişi var. Çox bəyəndim. Ona deyim ki, iş xanımları üçün orada çox gözəl dəstlər var. Bir də təbii ki, bizim kimi cool takılan qızlar. Hər biriniz Şafa Fashion House'a mütləq şəkildə yaxınlaşın. Çünki orada belə stilini ala bilərsin. Qaçdım, qaçam. Sən olan yer mənə cənnət, mənə cənnət sayılır. Özgəyə baxma, məsi, baxma. Xəyanət. Qətiyyət.